demək olar ki, 70 yaşım var, bu yaşa qədər deməli bu kənddə bu belə bir fəlakəti görməmişdim sözün doğrusu. Bizim də kəndin 3400 hektar əkin sahəsi var, əkinə yararlı. Onların da tam hamısı əksəriyyəti əkilib. Buna baxmayaraq əkilmiş sahələrdə külək nəticəsində, qasırğa nəticəsində ziyanlıq dəyib. Haradasa 15-20%-nə qədər. Onu da dəqiq deyə bilmərəm. Yəqin ki, gəlib yoxlayıb baxacaqlar, təyin edəcəklər. Bu yerləri oktyabr ayında əkmişik. Payızlıq əkindir. Dondurma da şum idi. 5-6 gün bundan əvvəl başlayan qəfil, gecə yarısı başlayan qəfil külək demək olar ki, bizim bu əkin sahəmizi məhv eləyib. Harada ki, biz həftədə 1-2 dəfə bu sahələrə çıxırıq, baxırıq, yoxlanış aparırıq. Gördüyüm o 12-15 santiyə bəzi yerlər, indi bəlkə də çəkdiz, baxdız, bəzi yerlər göm-gök göyərmişdir. O möhkəm qasırğa tutan külək səbəbindən demək olar ki, yeri bütün torpaq qatın aparıb. Apardığıca da bəzi əkin sahəsində onu ilə birgə aparıb məhv edib torpağın altında saxlamışdı. Mən özüm 50 hektar yer əkmişəm. Çox təəssüflər olsun ki, bu 50 hektardan 14 hektarını sığortalamışdıq. Mart ayının 5-də baş verən güclü külək nəticəsində bizim əkin sahələrimizə güclü ziyan dəymişdir. Deməli, ayın 6-sı biz əkin sahələrinə kənd cəmatı baxış keçirdik. Gördük ki, bizə güclü ziyan dəyib. Dərhal sığortaya məlumat verdik. Qeyri 3 gün olduğundan, 3 günündə Allah onlarından da razı olsun, gəldilər, bizlə əlaqə saxladılar, gəlib baxış keçirdilər, qiymətləndirdilər. Biz gözləyirik ki, yəni bu sığorta pulumuzu verərlər, 14 hektar sığorta pulunu gözləyirik. O sığortalamadığımızın da əkin sahələrində əziyyəti özümüzə qaldı. Növbəti ildə bütün əkdiyimiz sahələri sığortalayarıq.